İsraildə təsdiqlənmiş COVID-19 diaqnozu olan xəstələrin sayı 3460-a çatıb. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirliyin son məlumatına görə yoluxanlardan əlisinin vəziyyəti ağırdır. 12 nəfər ölüb, 89 nəfər sağalıb. 469 şəxs xəstəxanalarda, 1828 nəfər evdə müalicə olunur. 484 nəfər hotellərdən yaradılmış xüsusi mərkəzlərdə həkimlərin nəzarəti altındadır. İsrail Səhiyyə Nazirliyinin məlumatına görə hər gün ölkədə COVID-19-la bağlı 6000'e yaxın sınaq aparılır. Gələn həftə testlərin sayı 10000'ə çatdırılacaq. 2 həftə ərzində isə nazirlik testlərin sayını gündəlik 30000'ə çatdırmağı planlaşdırır. Xatırladaq ki, dünyada koronavirus infeksiyasına indiyədək yoluxanların sayı 600000 nəfəri keçib.